Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində 7 saylı məktəbin yaxınlığında belə bir iki otaqlı mənzil çəkib təqdim etməyə gəlmişəm. Mənzilimiz təmirli mənzildir. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 53 kvadratdan ibarətdir. Kupçalı mənzildir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Burada sağda mətbəximiz yerləşir. Sanuzelimiz. Bura evimizin otaqlarından biri. Liftli binadır. Binada lift var. Buradan eyvana çıxış da qoyulub. Qazı suyu işığı var, kupçası var. Burası evimizin qonaq otağıdır. Belə bir işıqlı, geniş qonaq otağımız var. Bir daha təkrar edirəm. 7 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Liftli binadır, kupçalıdır. Start və qiymət 77 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.